mahur təsnifi ifa edir Hüseyn Məlikov. Siz kamasız olmuyor aramımız. Siz sual etsəz kimi ariflər Hasan Dilşad olur. Hal ilə hal əhlinim görcək olur bayramımız. Ay dadı bir Yo
yoxdur bizim bəhramımız. Amma tarını dilləndirən var bizim sahib kimi gözəl sənətkarmıyız. Biz sənin hüsnün görəndən hazı tək məstanəyik. O zamandan birləşib dur gündüzə yaxşamımız. Thank you.
Kim ağlamar ağlamar